evdə olanda Şəbnəm nə işlə məşğul olur? Xanımlara bir deyək görək, sənət adamı olan xanımlar necə keçirirlər karantini? Mən əslində doğrudan qaydalara rəyət eləyirəm. Evdə əyləşmişəm, artıq neçə vaxtı bütün evdə nə etmək lazımdır onları da artıq bilirəm. Evlatlarımızı qoruyuruq, özümüzü qoruyuruq, əzizlərimizi qoruyuruq. Çünki bu elə bir dönəmdir ki, əgər dövlətimiz buna belə bir qərar veribsə, biz onu etməmək bizim ixtiyarımızda deyil. Biz hər zaman nə deyilib, onu da etməliyik. Baxmayaraq müğənnidir, baxmayaraq həkimdir. Elə həkimlərə dəstək olmalıyıq ilk öncə. Həkimlər çünki onlar bütün xəstələrlə təmasda olurlar. Elə təhlükə də onlardadır. Bəli, bəli. Yəni onları Allah qorusun. İlk öncə deyirəm onları, bir neçə həkim rəfiqələrim var. Mən onların əziyyətlərini görürəm, danışıram, ünsiyyətdəyəm onlarla. Görürəm ki, doğrudan da çox çətindir və çox əziyyət çəkirlər. Evlərinə belə gedə bilmirlər. Həqiqətən 20 gündən çoxdur ki, evinə gedə bilməyən, az yaşlı uşağını görə bilməyən həkim xanımlar tanıyıram. Nə qədər əziyyət çəkirlər. Ona görə də mən evdə bu aralar nə edirəm? Biraz tənbəliyim var mahnılarla bağlı, mahnılar oxuyanda biraz məndə yaddaşım var, mahnılar. Amma düşündüm, amin bir kitab qarşıma qoydum, başladım orada bir neçə mahnılar öyrənməyə, bu evdə qalmanın da xeyri oldu. Aha, nə gözəl. Hərdən bizə İnstagram sosial şəbəkədə yazırlar ki, yaxşı ki evdəsiz balalarınız üz-üzü görmürdü, bunu yazırlar və mən buradan demək istəyirəm ki, biz olur bir ayın 20 günlü, 15 günlü el şənliyində ola bilərik, çəkilişlərdə, orada, burada. Amma biz o demək deyək ki, günlərlə evimizdə olmuruq. Biz axşam 3-4 saat bayırda ola bilərik və qıraq ölkəyə gediriksə 2 gün olmaya bilərik. Amma ayın çox vaxtını əlbəttə balalarımızla, evimizdə, ailəmizlə keçiririk. Yəni, bunun da xeyri oldu ki, elə Əlişqa mənə bütün günü görür. Bütün artıq uşaq əvvəl olurdu. Nyankasına çox bağlıydı. Evdə mən istəyəndə də ələçsiz gəlmirdi, istəyirdi, gəlirdi. Amma çox qalmırdı ki, yəni yenə yatanda nyankasını istəyirdi. Amma indi baxıram ki, çox öyrəcək, bayatda mənə yatmaq istəyir. Qısqanclıq eləmirdim baxıcısına, yəni ki, onu daha çox sevir, onun yanına qaçır, məndən uzaqlaşır. Əslində çox gözəl xanımdır, Mahirə xanım, Günel xanım. Allah can sağlıq etsin. Görmüşəm Mahirə xanımı, paylaşmışdın keçəndə. İsmi ilə istəyirlər, Günel xanım, Mahirə xanım, bir gün biri, bir gün biridir. Onların hər ikisini çox istəyir Əli, hər ikisini. Hər şey gözəldir, elə evdə də gözəldir, evdə olmağın da özü gözəldir, amma yenə də evdə işsiz olan elə insanlar vardır, Vüsalə xan, bu şeyə hazırlıqlı deyildilər. Heç onun evində gündəlik maaşa işləyən insanlar da var idi, onlara da yenə ruzunu verən Allahdır, amma yenə də sağlamlığımızı qoruyaq, evlatlarımızı qoruyaq, bir müddət müvəqqəti çətindir inşallah. Hər şey sağlamlığın başındadır. İnanın ki, bu yaxınlarda hətta Türk mediasında 2 gündür bunun qalmaqalı gedir ki, Sərdar Ortacın bir sözü həqiqətən də bir bomba kimi patladı Türkiyə mediasında. Dedi ki, indi bahalı geyimləriniz var, bahalı ayaqqablarınız, bahalı çantalarınız, hansı ki bir-birinizə göstərirdiniz, filan markadandır, filan brenddəndir. İndi geyinin, onları çıxın, İndi gəzin, göstərin, indi bir-birinizə... Yəni, hər şey o deyil, təbii ki. İndi bir-birinizə onu necə acıq verin, bu mənada, yəni fikrini bildirdi. Amma çox müğənnilərdən də biraz belə sərt təpki gəldi ona qarşı. Amma məncə çox gözəl vurğuladı. Əslində, insan bu günündən sabahını düşünərək addım atmalıdır hər zaman. Amma biz bir tərəfi də yaddan çıxarmayaq ki, dövlət başçımız bütün bu qayda qanunları bizim sağlamlığımız üçün ölkəmizdən az itki olsun, az problem yaşayın. Üzr istəyirəm, onu düz vurğuladım. Baxın, görsünüz, biz hərdən fikirləşirik, hətta görürük belə bunu efirlərdə, hər gün xəbərlər bar-bar bağırır ki, çıxmayın bayra, bizim yedinli ölkəyik ki, bizdə çox az itki var. Bu da nədir? Bizim ölkə başçımız qabaqçadan tədarik gördü. Çox tez qabaqçadan. Elə öz ölkəmizə ziyan dəysə belə, təyyarələr saxlanıldı, metrolar, o bu. Bu nə üçündür? Öz xalqımızın yaxşı yaşaması üçündür. Bu bütün dünyada belədir. Deyək, bizdədir. Yox, bütün dünya hal-hazırda bu problemi yaşayır. Bütün dünyada baş verən prosesdə əlbəttə ki, insanların sağlamlığına üstünlük verilir burada. Yəni, iqtisadiyyat haradasa zəifləyə bilər, amma insanın sağlamlığı zəifləyərsə, o iqtisadiyyatı təzədən qaldıra bilməz, təzədən gücləndirə bilməz. Amma insanlarımız nə qədər sağlam olsa, nə qədər güclü olsa, əlbəttə ki, daha bundan sonra
inşallah bu problem uzaqlaşandan sonra birlikdə yenə də hər bir işi qaydasına salacağıq. İndi müvəqqəti çətinlikdir. Məncə güclü bir dövlət üçün yazacağıq inşallah. Güclü bir dövlət üçün güclü və sağlam insanlara, sağlam işçi qüvvəsinə ehtiyacımız var. Sağlam, gözəl ifalara, təbii ki, ən çox dinlədiyimiz, könlümüzü xoş edən mahnılara ehtiyacımız var ki, o da bugün olacaq studiyamızda davamlı olaraq dinləyəcəksiniz.